Rusya paytaxtında təsdiqlənmiş yeni növ koronavirus infeksiyasından daha iki xəstə ölüb. Onlarda da iki tərəfli pnimoniya və digər xəstəliklərin olduğu bildirilir. Bir qaz APA-ya istinadən xəbər verir ki, bu barədə Moskvada koronavirusla əlaqədar vəziyyətin monitorinqi üzrə yaradılmış operativ qərargah məlumat yayıb. Təsdiqlənmiş iki tərəfli pnimoniya və koronavirus testi müsbət nəticə verən iki xəstə Moskvada ölüb. Xəstələr 67 və 72 yaşlarında idi. Hər iki xəstədə digər xəstəliklər də var idi. Onların arasında xroniki bronxit, şəkərli diabet, kardiyoskleroz da var, deyə məlumatda qeyd olunub.